Dekabrın 3-də Ağcabədi rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə 3 dekabr Beynəlxalq Əlillər Gününə həsr olunmuş tədbir keçirilib. Tədbir Ağcabədi Regional Asan Xidmət Mərkəzində baş tutub. 50-yədək sağlamlıq imkanları məhdud olan şəxslər və müharibə əlillərinin iştirak etdiyi tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə açıq elan olunub. Ardınca ümummilli lider Heydər Əliyevin və şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra Ağcabədi rayon İcra Hakimiyyəti başçısının müavini, sosial-iqtisadi inkişafın təhlili və proqnozlaşdırılması şöbəsinin müdiri Toğrul Bünyatov məruzə ilə çıxış edib. Daha sonra rayon İcra Hakimiyyətinin əməkdaşı, sağlamlıq imkanları məhdud olan Aygün Qasımlı, Ağcabədi Regional Asan Xidmət Mərkəzinin direktor müavini Şamxal Həsənov, 1-ci qrup Qarabağ müharibəsi əlili Ramil Nağıyev, Down sindromlu azyaşlı Amin İbrahimlinin babası Mais İbrahimov. Salam, hər vaxtınız xeyir. İlk öncə hamınızı salamlayıram. 3 dekabr Beynəlxalq Əlillər Günü münasibəti ilə bütün fiziki imkanları məhdud olan şəxslərin bayramını təbrik edirəm. Mənim nəvəm İbrahimli Amin Toğurluoğlu Down sindromlu uşaqdır. Çox hörmətli Rafil müəllim. Biz ona nəslimizin gözmüncüğü deyirik. Heç vaxt onu cəmiyyətdən təcrid eləməmişik. 2013-cü il yanvarın 7-sində dünyaya gələn gündən indiyə kimi o cəmiyyət arasında olub. İlham bu gündən çox şükür. Sizə də təşəkkür edirəm ki, bu məclisdə mənə çıxış verirsiniz. Heç vaxt uşaq Down sindromu olsa da, fiziki məhdudiyyəti olmasa da, onu cəmiyyətdən aralamayın. Cəmiyyət içində çıxardın. Qoy uşaq insanlarla, cəmiyyətlə ünsiyyətdə olsun. Onda uşağın əqli də, şuuru da inkişaf edəcək. Çox sağ olun, təşəkkür edirəm. Bayramımız bir daha mübarək olsun. Və digərləri çıxış ediblər. Çıxışlarda vurğulanıb ki, fiziki məhdudiyyətli şəxslər də hər kəs kimi təhsil almaq, işləmək, yaradıcılıqla məşğul olmaq və ictimai tədbirlərdə iştirak etmək haqqına sahibdirlər. Cəmiyyət olaraq biz onların qarşısındakı fiziki və sosial bariyerləri aradan qaldırmalı, onları dəstəkləməliyik. Əsas məqsəd fiziki məhdudiyyətləri olan şəxslərin passiv deyil, fəal və müstəqil həyat tərzi sürmələrini təmin etməkdir. Sonda rayon İcra Hakimiyyətinin başçısı Rafil Hüseynov çıxış edib. Rayon rəhbəri əlillərin sosial müdafiəsi və cəmiyyətə inteqrasiyası ilə bağlı məsələlərə toxunub, onların hüquqlarının müdafiəsi istiqamətində görülən işlərdən danışıb. Qeyd olunub ki, fiziki məhdudiyyətli şəxslərin evə qapanmaması və cəmiyyətə aktiv şəkildə qoşulması olduqca vacibdir. Onların sosial həyatda iştirak etməsi həm özlərinin faydalı hiss etmələrinə, həm də cəmiyyətin daha inklüziv və bərabər hüquqlu olmasına xidmət edir. Çay süfrəsi arxasında davam edən tədbir səmimi anlarla yadda qalıb. Yekunda xatirə şəkilləri çəkdirilib. Məhsəti Musa, Kənan İsayev, Aran Ağcabədi İnternet televiziyası üçün.